Ermənistan Azərbaycandakı Azıq və Dağlar mağaralarının Dünya irsi siyahısına daxil edilməsinə qarşı çıxıb. Bu barədə Azərbaycan xarici işlər nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə bildirib. Stad: UNESCO-nun Səudiyyə Ərəbistanının Ərriyya şəhərində keçirilən Ümumdünya irs komitəsinin 45-ci sessiyasında Ermənistan Azərbaycandakı Azıq və Dağlar mağaralarının Dünya irsi siyahısına daxil edilməsinə qarşı çıxıb. Bu Ermənistanın ərazi iddialarının davam etdiyini göstərir. statın sonu